Bax Şenay, indi baxanlar deyəcək ki, əli var, ayağı var. Getsin işləsin. Niyə burada durur? Çünki bayaq bir nəfər keçdi burada. O belə onu dedi ki, niyə durur? Nananı başa düşdük, bu halı başa düşdük. Nə deyərsən buna? Bunu da izahını ver, qoyub açıqlamasın. İzahı budur ki, mərkəzi xəstəxanada psixi problemi kimi qeydiyyatdayam. Götürmürlər necə? Heç kim işə götür. Yox, dəfələrlə müraciət eləmişəm dükanlara, götürməyiblər. Hə. Deyir ki, get şeydən keç, simadan keç ki, sən işə verər. Hə, buyurun. Əqli cəhətdən yeridir. De uşaqlıqdan buna psixoloq problemisi var. Müalicə eləyirəm. Biraz pensiya alır, ona sərf eləyirəm. Heç nə, əsas odur, inşallah bax dəstək gözləyirik. Xəstəlik kağızımı qonşum götürüb, oğurlayıb. Ya polisə müraciət edin.